Videoya baxmazdan öncə kanalımıza abunə olmağı unutmayın. Milli Hidrometeoroloji Xidmətindən ilkin xəbərə verilən xəbərə görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənir. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Mülayim cənim küləyi əsəcək. Havanın temperaturu gecə 5-8 dərəcə isti, gündüz 13-18 dərəcə isti. Atmosfer təzyiqi 761 mm cıvə sütun olacaq. Nisbi tutbət 60-70% təşkil edəcək. Azərbaycanın rayonlarında əsasən yağmursuz keçəcək. Bəzi yerlərdə duman olacaq. Mülayim qəlp küləyi əsəcək havanın temperaturu gecə 3-8 dərəcə isti, gündüz 17-22 dərəcə isti. Dağlarda gecə 3 dərəcə şaxtadan 2 dərəcəyədək isti, gündüz 8-15 dərəcə isti olacaq.